Ananız xoş gəlməsiniz, Allah mübarək. Amin. Amin.
Dünyanın çoğunun yarısı daim toyun dışında çıkıyor. Ay sol. Gün o gün olsa siz de böyle yarısınız. Daim çoğunun belli çoğusunda yaşarsınız. Değil mi? Çok sol. Şimdi işte tebrik ediyorsunuz. Daim de bir tebrik. Приветствую вас, дорогие гости. Хочу пожелать всего самого наилучшего счастья, здоровья, всего благополучия. Хошбахт олун. Счастья, благополучия, всего наилучшего здоровья, процветания будущего и всего хорошего. Я желаю счастья, здоровья, чтобы они жили и горе не знали. И позовлалар шерефин, бүгүн таанышта келсин. Ай молодец. Элла. Эми сизге көрүм. Орус мансурусуз же Азербайжандан мы? Көрүм. Hədiyələr var, hədiyə. Davam edin. Hədiyələrinizi də təqdim edəyim. Bəyimizi çağırıqla, gəlinizi. Qoy da gəlsinlər burada. Qoy hədiyələrini də burada təqdim edin. Bunlarla qarabaq. Dayı da bacı oğlanlarla qol götürüb oynasın. Olar Hüseyin qardaşımız. Bəy də, gəlin də dəvət edək ortaya. Qövsün, müsikli meydana. Qövsünlar. Hüseyin. Allah